Zalim Hanım, bizim karşımıza bir sual doğur. Yüzyıllarla bizi daim belə deyək də, əslində genosidə uğradan, öz torpağımızı, qanımızı qaltan eləyən, torpaqlarımızı işğalda saxlayan, insanlarımızı vəhşicə qətl edən bu düşməni bizə qarşı bu gündə nifrət nitqindən, nifrət cinayətlərindən davam edən düşməni bağışlamaq olarmı? Onlara qarşı nə etmək lazımdır? Nifrətlə cavab vermək lazımdır. Mən düşünürəm ki, keçmişimizi yaddan çıxarmayaq. Hər birimizin bəlkə də ailəmizdə də şəhidlərimiz var, qazilərimiz var, zərər çəkənlərimiz var. Bizim üçün ağırdır. Ancaq hesab edirəm ki, dövlətimiz üçün, gələcəyimiz üçün, cəmiyyətimizin formalaşması üçün, daha çox bizim özümüzün mədəni səviyyəmizin yüksəlməsi üçün həm dövlət olaraq, həm dövlətçi olaraq, həm dövlət ərkanı üçün, həm cəmiyyətin ümumiyyətlə formalaşması üçün biz sevgi qarşılığı verməsək də, amma onlara dözümlü yanaşmalıyıq, heç vaxt nifrətdən istifadə etməməliyik. Bu bizim millətimizin yüksəkliyini göstərər, dövlətimizin alicənablığını göstərər və bu fikirlərimizi əlbəttə ki, biz həm beynəlxalq səviyyələrdə, həm də daxili auditoriyada, daxili cəmiyyətdə aşılamalıyıq. Çünki biz belə deyək, üzr istəyirəm bu ifadəyə görə, bizdə çoxlu millətlər yaşayır. Amma bir, həm də bizim içimizdə bir türk mərdliyi də olub axı. Biz heç vaxtı nifrətə, nifrətlə qarşılıq verməmişik, bağışlamışıq, başımız bundan çox çəkib. Əvvələ onu deyim, doğrudur. Mitteran deyərdi ki, kim keçmişini unudursa, o dövlətçiliyini də unudacaq. Heç zaman keçmişimizi unutmayaq, heç zaman pislikləri unutmayaq, heç zaman bugün də biz görürük ki, ermənilərin və arxasında duranlar bizə qarşı doğrudan da bəzən müəyyən dini təəssüb keçlik, nifrət və s. istifadə edirlər. Biz toplum olaraq, məcmu olaraq əlbəttə bunlara reaksiya verməliyik. Amma nə ilə reaksiya verməliyik? Özümüzün humanizmizmlə, özümüzün yüksək bir ağ təkrar olması mədəniyyətimizlə. Mən çox vaxt almaq istəmirəm, hər kəsi salamlayıram. Mən elə hesab edirəm ki, bu təklifim özüm də inanıram, içindən inanıram ki, biz öz milli kimliyimizi çox yüksək tutaq və düşməni bu cür məğlub eləyə bilərik. Bir şey də xatırlayam, sonda yarım dəqiqəlik. Onu bilək ki, ermənilərə də bunun inkişaf elətdirməyinə imkan vermək olmaz. Çünki onlar revanş cəhdini stimullaşdırmaq istəyirlər. Hər zaman onlar yenidən revanş götürmək, yenə də bizim torpaqlarımızı zəbt eləmək, burada müəyyən dövlət qurumları yaratmaq və s. Ona görə nifrət nitqinə qarşı, nifrət cinayətlərinə qarşı bir ciddi mübarizə aparmaqla yanaşı özümüz də təkmil olmalıyıq. Təşəkkür edirəm. Nifrət ritorikası bir neçə mənada artıq burada da qeyd edildi, çox təhlükəlidir. Bütün hallarda hədəf bu və ya digər formada məhv etməkdən ibarətdir. Nifrət ritorikası bir qayda olaraq fərqli xüsusiyyətə malik olan insanlar qrupunun məhv edilməsinə, sıradan çıxarılmasına çağırışdır. Digər tərəfdən də marginallaşmış qrupların formalaşdırılması istiqamətində məqsədyönlü fəaliyyətin həyata keçirilməsidir. Yəni, bu birbaşa informasiya mübarizəsinin segmenti kimi qəbul olmalıdır və bu gerçəklikdən də çıxış olunaraq nifrət ritorikasına qarşı mübarizə strategiyasını formalaşdırmaq çox vacibdir. Cənab Prezident qeyd edirdi ki, biz hərbi mübarizəmizi başa çatdırmışıq, amma informasiya mübarizəsi sonsuz olacaqdır. Və informasiya mübarizəmizin çox mühüm bir trendini də məhz nifrət ritorikasına qarşı mübarizə təşkil etməlidir. Birincisi, biz qeyd etdiyim kimi, marginallaşdırılmış qrupların qarşısının alınması istiqamətində fəaliyyət göstərməliyik. Bunu da təbii ki, öz dəyərlərimizi daha geniş auditoriyalara çatdırmaq yolu ilə etməliyik. Və nifrət ritorikasının digər istiqamətdə ondan ibarətdir ki, fərqli əlamətə sahib olanlar bu milli etnik, dini zəmində diskriminasiya halları zamanı müşahidə olunur. İnsanlar cəmiyyətdə nifrətdən qorxaraq könüllü şəkildə öz identikliklərindən imtina edirlər. Yəni, tutaq ki, əgər İslam dininin daşıyıcılarıdırlarsa və yaxud da ki, hər hansı bir etno-milli kəsimə
məxsusdurlarsa və bu əlamətlərə görə onlara qarşı cəmiyyətdə nifrət hissləri formalaşdırılırsa, o könüllü şəkildə bundan imtina edir və bundan da çıxış edərək məhz bu istiqamətdə də iş görülməlidir ki, insanlar öz xüsusiyyətlərinə görə çəkinməsinlər, utanmasınlar, əksinə öz üstün cəhətlərini təbliğ etmək istiqamətində də həmişə qüvvələrini, düşüncələrini səfərbər etsinlər. Hesab edirəm ki, çox vaxt almaq istəməyərək, hesab edirəm ki, nifrət ritorikasının qarşısının alınması kifayət qədər düşünülmüş addımlar sayəsində mümkündür və Azərbaycanın gerçəklikləri, Azərbaycanın yanaşmaları elə bu mübarizənin bir elementini təşkil edə bilər. Çox sağ olun. Nifrət cinayətlərinə biz iki prizmadan baxmalıyıq. Birinci, qanun bunu qadağan eləyir, qanunun aliyyətinə hörmət etməliyik və bu cür ifadələrdən çəkinməliyik. Bir anlığına belə götürək ki, kimsə bizim hamımızın, yəni bayaq Tahir müəllim dediyi, başımıza bu tür bəlaları gətirən bir xalqa qarşı açıq çıxışlar eləyir, baş prokurorluqda ona qarşı qanuna uyğun olaraq cinayəti başlayır, məsuliyyətə cəlb etmək istiqamətində addımlar atır və xalqın müəyyən hissəsinin hədəfi olur baş prokurorluq. Amma başa düşməliyik ki, burada qanunun aliliyini qoruyan orqan həm də bu məsələdə digər bir siyasi, bir müstəvidə xalqımızın maraqlarını qorumuş oldu. Yəni, biz hansısa bir etnik bir azlığa, millətə və digər dinin daşıyıcılarına qarşı açıq çağırışlar etsək, onu da Eldur müəllimin Beynəlxalq Ədalət Məhkəməsindəki vəziyyətini, yəqin ki, çətinliyini dərk edə bilərik. Çünki bizim düşmənlərimiz o cür çıxışları dərhal link edərək müəyyən tədbirlərdə dövlətimizə qarşı istifadə edirlər. Ümumiyyətlə, bu cür ifadələrdən imtina etmək özü bir həm siyasi, həm hüquqi, həm də mədəni bir əxlaqdır. Mən zaten bir şey də qeyd etmək istəyirəm. Müharibə dövründə və ondan sonraki dövrlərdə, elə indi də mən belə hesab edirəm ki, diplomatiya müharibəsi gedir. Bizim özümüzdə, mən qaçıq, dövlət televiziyalarında, özəl kanallarda, mətbuatda bəzən emosiyalara uğrayıb, müəyyən fikirlər ifadə etmişik. Amma bugündən biz onu dayandırmalıyıq. Çünki hazırda dövlətimizə qarşı çox ciddi bir diplomatik müharibə gedir. Çox təəssüflər olsun ki, özünü demokratik adlandıran beynəlxalq təşkilatların demək olar ki, böyük əksəriyyəti xalqımıza qarşı kampaniyaya qoşulub. Ona görə də cənab prezident deyəndə ki, biz Zəngəzura Gürcüsəklə gedəcəyik. Bizim bəzilərimizin deməsi ki, biz əgər verməsələr tanklarla gedəcəyik. Bu, mənə elə gəlir ki, bizim diplomatiyamızı, bizim siyasətimizi xaricdə müdafiə edən və daxildə olan dostlarımıza və siyasi vəzifəli şəxslərimizə, təhkim olmuş şəxslərimiz üçün böyük bir problem yarada bilər. Qəlbimizdəki saxlamaqla dilimizdəki ifadələri tamamilə dəyişməliyik və nifrət cinayətlərinin bizim dilimizdən səslənməsini qəti dayandırmalıyıq. Təşəkkür edirəm. Biz nifrət nitqini bugün mövzu etmişik, müzakirə edirik. Ancaq bizə nifrət nitqi ilə aşılanmış mədəniyyətin evlatları əslində nitqdən çoxdan keçiblər və bu onların taleyinə çevrilib. Daha çox Mahatma Qandiyə aid edilən belə bir fikir var. Duyğularınıza diqqət edin, düşüncənizə çevrilir. Düşüncənizə diqqət edin, fikrinizə çevrilir. Fikirlərinizə diqqət edin, nitqinizə çevrilir. Nitqinizə diqqət edin, hərəkətinizə çevrilir. Hərəkətinizə diqqət edin, o sizin xarakterinizə çevrilir və nəhayət xarakterinizə diqqət edin, o sizin taleyinizə çevrilir. Biz dırnaq arası qonşularımızla münasibətdə bilirik ki, onlar nifrətin taleyini, tale mərhələsini yaşamaqdadırlar və çox təəssüflər ki, bizə də onu yaşatdılar uzun illər boyu. İndi təbii ki, beynəlxalq müstəvidə siz Zahid müəllim və həmkarlarınız bunu daha yaxşı bilir. Beynəlxalq platformalarda onlar özlərinin etdiyini bizim adımıza çıxaraq daha çox bizi ittiham etdiyi məsələlər var və buna qarşı bizim deyə biləcəyimiz ən güclü arqument elə bilirəm ki, hal-hazırda Ermənistanın monoetnik dövlət olmasını özlərinin rəsmi statistikası, əhalinin tərkibinə görə, milli tərkibinə görə elə bunu deməyin özü ilk növbədə bizim ən güclü tutalqaçlarımızdan biridir. Çünki bir ölkə necə monoetnik ola bilər? Əgər bu adada yaşamış olsaydı, ada dövlət olsaydı, çox uzaq bir coğrafiyada, belə deyək də, Avrasiyadan qıraqda çox uzaq bir coğrafiyada yaşamış olsa, bəlkə də başa düşmək olardı təbii amillərlə, filandan tarix amillərlə. Ancaq
Ermənistan adlanan dövlətin yerləşdiyi coğrafyanın dört bir tərəfində ümumiyyətlə monoetnik dövlət yoxdur. Demək ki, burada coğrafyanın qədəri deyil, coğrafyanın problemi deyil və digər məsələlər arxa plana çıxır, gücdən düşür. Burada bir dənə problem var, o da ermənilərin malik olduğu dırnaqarası mədəniyyətdir. Bunun müqabilində 30 illik torpaqlarımız işğal altında olduğu dönəmdə belə siz təsəvvür edin ki, Azərbaycan xalqı bütövlükdə xalq olaraq və bizim dövlətimiz nifrət nitqindən, nifrət davranışından və nifrət taleyindən uzaq durdu. Siz təsəvvür edə bilərsinizmi ki, Azərbaycan Ermənistanın Ermənistanda Azərbaycanın müdafiə nazirinin ailə üzvü, bacısı 30 il ərzində yaşaya bilərdi. Hansı ki, Ermənistan bizim torpaqları işğal edərkən bu işğal prosesinə rəhbərlik edən şəxslərdən biri müdafiə nazirinin bacısı Azərbaycanda Kürdəmir rayonunda 30 il boyunca yaşamışdır. Mən bilən hələ də həyatına davam edir. Allah necə deyərlər, uzun ömürlər versin. Və Bakıda daxil olmaqla böyük şəhərlərimizdə, o cümlədən mənim doğulduğum Tovuz rayonunda da ermənilər öz həyatlarına davam edirdilər və günü bugündə Azərbaycanın əhalisinin say tərkibində nə qədər erməni millətinə məsul olan insanlar var. Demək ki, nə dövlətimizdə, nə xalqımızda, çünki bu nə dövlətin işi deyil, nə xalqın işi, təkcə yalnız xalq da bəlkə bunu bacarmazdı, yalnız dövlət də bunu bacarmazdı. Bu dövlətdə bizim ölkə olaraq mədəniyyətimizin təntənəsidir ki, biz nifrət nitqindən yaşamamışıq ayrı-ayrı insanlara qarşı. O rejimə, işğalçılara əlbəttə məhəbbətlə yanaşası deyildik, amma mədəniyyətimizdə nifrət olmamağının bir parlaq nümunəsi kimi mən bunu demək istədim. Bizim hörmətli Elm Təhsil Nazirliyinin aparat rəhbəri Mətin müəllim də vurğuladığı kimi, görünür qarşı dönəmdə əgər Paşinyan hökuməti doğrudan da nifrət nitqindən və dediyimiz kimi taleyindən uzaq durmaq istəyirlərsə, özlərinin ali və orta məktəblərdəki, hətta uşaq bağçasındakı təlim-tərbiyə metodologiyalarından qəti şəkildə imtina etməlidirlər. İnzibati cəhətdən bəlkə də bunu etmək mümkündür hər hansı bir hakim partiyanın dönəmində. Ancaq erməni xalqı, erməni cəmiyyəti buna nə qədər hazırdır, əlbəttə bu da çox suallar doğurmaqdadır. Ermənistan, Ermənistan bütövlükdə nifrət nitqindən imtina etdiyini bir də qondarma soyqırım abidəsini sökməklə, oradakı terrorçulara uzatdıqları abidələri sökməklə nümayiş etdirə bilər. Yəni, elə başa düşürəm ki, bu qədər işğal yaşamış, soyqırıma məruz qalmış, soyqırım haqlarına məruz qalmış Azərbaycanın dövlət başçısı, dövlət başçısının timsalında bütövlükdə Azərbaycan Respublikası müharibədən dərhal sonra 5 təməl prinsip əsasında sülh gündəliyini qabartdısa, sülh əli uzatdısa, Ermənistan buna adekvat cavab vermək zorundadır. Çünki bunun artıq alternativi yoxdur. Nə qədər uzanırsa, o qədər nifrət artır və o qədər də onlar tərəfindən deməkdəyəm, o qədər də Ermənistanın dalana dirənməsi prosesi gedir. Beləliklə, əziz dostlar, mən çalışıram ki, reqlament əməl edim. Əlbəttə, hər biriniz kimi mənim də ürəyim doldu və bildiklərimiz də çoxdur bu sahədə. Ancaq belə bir mövzunu, belə bir zəki auditoriya ilə və belə bir formatda gündəliyə gətirdiyinə görə hörmətli Zahid müəllimə, hörmətli Səbinə xanıma və onların bütün əməkdaşlarına könül dolusu təşəkkürlərimizi yetirəm. Sağ olun. Məndən öncə çıxış eləyən bütün çıxışları diqqətlə dinlədim və hesab edirəm ki, əsas məsələlərə toxundu, amma bir məsələyə toxunmaq istərdim. Ayın 15-i günü bir beynəlxalq konfransa qoşulmuşdum. Orada Ermənistandan, Fransadan, eyni zamanda İsveçdən olan nümayəndələr də var idi. Konfransda çıxışım zamanı qəfildən çıxışımı dayandırıb mənə sual verdilər ki, siz niyə Qarabağda etnik təmizləmə aparmışsınız? Dedim, əgər bizim ermənilərə qarşı nifrətimiz var idisa, erməni xalqına qarşı ümumiyyətlə nifrətimiz varsa, bizim içimizdə 30 minən artıq erməni xanım yaşayır, ailəlidir və onlar Azərbaycanda artıq 30 ildən çoxdur ki, yaşayırlar. Və bu sözü deyəndə sadəcə dayandılar və deyir ki, siz oradan çıxartmışsınız. Dedim, əgər sizin əlinizdə bir sübut varsa ki, onu ortaya qoyasınız ki, Azərbaycan dövlət tərəfindən Qarabağda yaşayan ermənilər oradan çıxarılıb, o zaman buyurun təqdim eləyin. Təbii ki, eləyə bilmirlər, amma məsələni niyə görə buradan başladım? Məsələnin ən dərin tərəfi ondan ibarətdir ki, biz bu nifrət nitqi ilə birinci ildi, ya 30 ildi rastlaşırıq. Bu 100 ildən artıqdır ki, davam eləyir və 20-ci əsrin əvvəllərindən Azərbaycanlara, Azərbaycan türklərinə qarşı
mütəmadi bu proses gedibdir. Bugün də davam edir. Bir məsələnin həll olunması üçün bir tərəfli çalışmağın fikrimcə effekti o qədər güclü olmayacaq. Burada təbii ki, qarşı tərəf də addım atmalıdır. Biz təbii ki, bunu görmürük, əksini. Onlar bizdən yeməklərimizi oğurladılar, musiqimizi oğurladılar. Onlar bizdən bizim həyat tərzimizi oğurladı, hətta tariximizi oğurlamağa çalışdı. Heç olmasa oğurlayırlar oğurlar. Biraz da bizdən bu tolerantlığı, bu insanlara qarşı humanist dəyərləri oğurlasaydılar, hesab edirəm ki, bu məsələ daha rahat həll oluna bilərdi. İndi təəssüf ki, biz bugün görmürük bunu. Baxmayaraq ki, biz müharibənin qalib tərəfiyik. Baxmayaraq ki, biz bu müharibəni qalib olduğumuz üçün şərtləri də diktə etməli olan tərəfdə biz iki edirik. Bununla paralel olaraq Azərbaycan tərəfi, şəxsən cənab prezident İlham Əliyev, barışa, sülhə və ədalətli yaşam prinsipinə dəvət edir hər dəfə mövcud Ermənistan hökumətində, cəmiyyəti də. Amma təəssüf ki, nədənsə, ya kimlərinsə və yaxud da ki, hansısa güclərin sifarişidirmi, bəlkə də onların özlərinin ideoloji baxışlarıdırmı, biz bunu görmürük. Gördüyümüz tək bir anlayış var ki, erməni cəmiyyətində bugünə qədər və bundan sonra da mütəmadi şəkildə artan xətt üzrə bu nifrət ritorikası davam edir və bundan sonra onun qarşısını necə alınacağı isə yalnız və yalnız görünür ki, oradakı hakimiyyətin və yaxud da ki, əgər içərisində ağıllı, ziyalı kəsim varsa, düşünən beyinlər varsa onların üzərinə düşəcək. Təşəkkür edirəm Zahid müəllim. Bugünlərdə Azərbaycanda bir mövzu aktual idi. Kanadada 150 mindən çox əksəriyyəti hindulardan ibarət uşaqların belə deyək, məktəblərdə, məktəb ətrafı qəbirsanlıqlarda kütləvi şəkildə dəfni məsələsi. Biz bu məsələni Dövlət Televiziyasının xəbər studiyası olaraq işıqlandırmağa və ictimailəşdirməyə çalışdıq. Təbii ki, Azərbaycan dövlətinin həm də maraq dairəsində olan məsələlərimizdən idi. Niyə görə bu faktı xatırlatmalı oldum? Mətin müəllim bir məqamı qeyd elədi. Nifrətlə qidalanan terror sistemləri və belə deyək, düşüncə tərzi. Düşünürəm ki, Azərbaycanda bunu bir həm də təklif kimi qəbul edin. Bizim yetkilləri çox nadir halda tapmaq olar əksəriyyətini bir yerdə. Fürsətdən istifadə edərək mən bunu demək istəyirəm ki, bu düşüncə tərzinin qarşılığında biz Azərbaycan dövləti olaraq bu qaydada aldıq. 30 illik bir ideoloji xətt qurduq Dağlıq Qarabağ məsələsi ilə bağlı əvvəldə və sonra artıq Dağlıq Qarabağ məsələsi də ideoloji olaraq sıradan çıxarıldı və yalnız Qarabağ mövzusu qaldı gündəmdə. Bildiyimiz kimi nəticəsi böyük zəfərdir. Dövlət başçısı səviyyəsində bu prosesin ideoloji xətti düzgün qurulmuşdu. O yüzdən Qarabağ unudulmadı, o yüzdən böyük nailiyyətlər əldə olundu, o yüzdən bu yöndə Azərbaycanda milli kadroloji baza formalaşdı. Təhsil sahəsində, xarici diplomatik korpuslarımızda, o cümlədən ambusman aparatında, ölkə prokurorluğunda və s. Yeni ideoloji düşüncə sistemi, biz bunu təqdim eləməliyik və düşünürəm ki, bizim rəsmilərimizin də bundan sonraki işində məhz bu incəlik də nəzərə alınacaq. Bunu mən hansı yöndən əsaslandırmaq istəyirəm? Azərbaycan mediasının uzun illər, yəni 30 illik ideoloji bir zaman kəsiyində ciddi şəkildə milli medianın sıradan çıxarılması prosesi həyata keçirilibdir. Bugün Azərbaycan dövlətinin həm xaricdə, həm daxildə ideoloji işinin aparılması üçün ölkənin milli mediasının düzgün qurulması və sayğıdəyər İlman müəllim danışanda, Elnur müəllim danışanda və digər Səbinə xanım danışanda mən çoxlu sayda qeydlər elədim və çalışacağım bunu Dövlət Televiziyasının efirinə daşıyım bu mövzuları. Bir 30-a yaxın mövzu qeyd eləmişəm. Amma düşünürəm ki, bu mövzuların ictimai təbliğatını, cənab prezidentin də çıxışlarında olduğu kimi xalq dilində təqdimatına bizim ciddi ehtiyacımız var. Çünki nifrətlə qidalanan terrorə meyilli cəmiyyətləri həm də insan kapitalı üzərindən formalaşdırırlar. Bugün Azərbaycanın möhkəm gələcəyi üçün bizə bu insan kapitalını formalaşdırmaqda həm dövlət rəsmilərimizin dəstəyi lazımdır, həm informativ dəstək lazımdır, həm də çox istərdim ki, milli medianın gücləndirilməsi prosesinə bizim rəsmi şəxslərimiz də aidiyyatı olduqları yerlərdə öz çıxışlarında xüsusi yer ayırsınlar. Hər birinizə təşəkkür edirəm. Son bir ayın ərzində bilirsiniz ki, Azərbaycan beynəlxalq siyasətdə əsassız güya etnik təmizləmə kampaniyasına məruz qalıbdır. Ona görə də mən hesab edirəm ki, bizim bu apardığımız bugünkü tədbir, sizin təşkil etdiyiniz bu tədbir
informasiya mübarizəsinin tərkib hissəsi olaraq çox dəyərlidir, lazımdadır. Amma mən Elnur müəllimin, hörmətli Elnur müəllim də burada iştirakından əsaslanıb deyirəm ki, istifadə edib deyirəm ki, belə bir tədbirin Azərbaycanda təmsil olunan diplomatik heyətlə də keçirilməsi və Azərbaycana yönəlmiş nifrət cinayətləri və nifrət nitqləri ilə konkret faktlarla, sübutlarla, video materiallarla, audio materiallarla, statlar gətirməklə təşkil etmək çox yaxşı olar. Mən hesab edirəm ki, bu bizim informasiya mübarizəsinin tərkib hissəsi olacaqdır. Və Səbinə xanımla da xahiş edirəm ki, həmən məclisdə onun keçmiş kollegası Arman Tatoyanın həm işlədiyi müddətdə, həm işdən çıxandan sonraki müddətdə bütün nitqlərinin məhz nifrət dolu hesabatlarla zəngin olduğunu xüsusi vurğulasın ki, bilinsin ki, Arman Tatoyanın bütün nitqləri yalnız elə o nifrət cinayətlərindən bərabərdir. Mən bilirəm ki, Azərbaycan diplomatik, Azərbaycan Xarici İşlər Nazirliyi, məsələ, Prezident Administrasiyası diplomatik heyəti tez-tez Qarabağa aparır, o konkret faktlarla, cinayətlərlə görür, təşkil edirlər. Amma bu tip belə bir məclisində, belə bir tədbirində onlarla birgə keçirilməsi yaxşı olur. Sağ olun. Mən də təşəkkür edirəm Zahid bəy sizə və Səbinə xanım sizə ki, belə bir tədbiri ev sahibliyi elədiniz, belə bir tədbir keçirsiniz. Əslində, bu cür tədbirin artıq vaxtı idi. Yəni, 44 günlü müharibədən sonra və sonraki dövrlərdə artıq hadisələrin bir istiqamətə gedəcəyini göstərdi. Azərbaycanın sülh danışıqlarını cəmiyyətə təbii ki, tezislər vasitələrinə çatdırmaq üçün təbliğat vasitəsi kimi istifadə olunmasının vaxtı idi və yəni deyirəm, təşəkkür edirəm. Amma bir məsələni demək istəyirəm. Erməncilik əslində erməni ideologiyası, erməncilik bir başqa millətlərə nifrət üstündə qurulmuş bir ideologiyadır. Erməniçiliyin öz elə nifrət deməkdir və başqa millətlərə nifrət deməkdir. Çünki onların bu nifrəti ən çox da Azərbaycanlılar və türklərə qarşıdır. Mən bunu fikirlərimlə sübut edəcəm. Mən Göyçəm ahalında doğulmuşam, Basar Keçərdən. Mən orta məktəbdə erməni dilində də ədəbiyyat dərs keçmişim. Bizə erməni dilini, erməni ədəbiyyatından dərs deyiblər. Bugün erməni ədəbiyyatını, erməni orta məktəbdə erməni dili dərsliklərini götürsəniz, 80% millətçilərin millətçi ədəbiyyatının üstündə qurulubdur. Sovyetin dövründə bunu əsaslandırdılar ki, Türkiyə kapitalist ölkəsi, Türkiyə düşmən ölkədir. Türkçülüyü və Türkiyəni o cür vururdular və bizə də Azərbaycanın məktəbdə Azərbaycan, rəsmi olaraq Azərbaycanlı deyirlər, amma evdə Türk deyirdirib, bizə Türk düşmən kimi baxırdılar. Qonşumuz erməni olub da erməni uşaqları bizə Türk deyib, düşmən kimi baxırdılar. Yəni bu nifrətin kökü erməncilikdən gəlir. Mən nə demək istəyirəm? Təbii biz sülh dilində danışmalıyıq. Amma biz qalib ölkənin vətəndaşı, qalib ölkə kimi sülh dilində danışmalıyıq. Ermənilərlə bərabər hüquqlu sülh dilində danışmamalıyıq. Mənim deməyim, əsas məqsəd odur ki, biz qalib ölkəyik. Və erməni bunu dərk eləməlidir ki, biz daimi onlardan qalib ölkənin, qalib vətəndaş kimi, bir türk kimi onlarla sülh dilində danışacaq. Təşəkkür edirəm. Sizə də Səbinə xanım, çox maraqlı bir mövzudur. Ümumiyyətlə, Sosial Tədqiqatlar Mərkəzi çox maraqlı mövzulara, aktual mövzulara toxunur həmişə. Bu mövzu həm aktualdır, həm də deyildiyi kimi indiki dövrün mövzusu deyil. Yüz illərdir bu Türkiyə nifrət məsələsi qalır. Mən bir qısa bir nüansdan başlamaq istəyərdim. Bizim o vaxtı Eldəniz müəllim də bilir, Ermənistanda yaşayıb. Məktəb direktorumuz var idi, həmişə deyirdi ki, çalışın ayın 24-də, aprelin 24-də şəhərə tərk etməyin, ermənilərlə təmasdan qaçın. Biz bunu o vaxtlar anlamırdıq, bunun mənasını. Çünki hesab edirdik ki, biz bir sovet ideologiyasında qardaşlıq var idi, xalqlar dostluğu var idi, beynəlmiləçilik var idi. Amma siz təsəvvür edin, həmin dövrdə belə ermənilər öz Türkiyə nifrət hissini əldən vermirdilər. Burada bizim çıxıcılar, deyəsən, Xarici İşlər Nazirinin müavini Nicdeyin ideologiyasından danışdı. Nicde hələ bu, belə deyək, 20-ci əsrin əvvəllərində yaşamış bir erməni faşist ideologudur. Təəssüflər olsun ki, yeri gəlmişkən, onu da deyim ki, Nicdeyə bugün abidə uzaldırıb. Təkcə belə bir nifrətçisi aşılayan platformalar deyil. Daşnaqüsün partiyasını götürün, Qınçaq hərəkatı var, Nemezis hərəkatı var. Bütün bunların hamısı Türkiyə qarşı nifrət üzərində qurulmuş təşkilatlardır və erməni cəmiyyətində də böyük təsirə malikdir.
Məsələnin ən təhlükəli məqamlarından biri də ondan ibarətdir ki, bu ideologiyanın, yəni Türkiyə nifrət ideologiyasının başında məhz erməni kilsəsi durur. Yəni bunu unutmamalıyıq. Azərbaycan Alban mədəniyyətinə sahib olan, Alban mədəniyyətini təhrif edən erməni kilsəsi həmişə Türkiyə nifrət hissini körükləyən bir mərkəzə çevirib. Bir hadisəni xatırlatmaq istəyirdim. 91-ci ildə erməni kilsəsinin rəhbəri 4-cü Vazizgil, onu da deyim ki, Ermənistanın 15 milli qəhrəmanı var və milli qəhrəmanlarının biri də Vazigendir. Qarabağa silahlı qruplar göndərərkən onlara güya xeyir dua verəndə belə bir cümlə işlədirdi ki, Türkün qanı sizə halaldır. Yəni bu kilsə həsrlər boyu, belə deyək ki, Türkə qarşı bu cür nifrət hissində bir cəmiyyəti, bir milləti aşılıyırsa, biz bu millətdən Azərbaycanlara qarşı hansısa bir mülayim münasibəti gözləməyə mən uyğun hesab eləməzdim. Doğrudur, biz qalib millətik, bu gündə gündəliyimizdə sülh mövzusudur, reintegrasiya mövzusu aktual olaraq qalır. Amma biz eyni zamanda unutmamalıyıq ki, biz kiminlə, hansı millətlə reintegrasiya gedirik və onların Azərbaycan cəmiyyətində birgə yaşayışına dəvət edirik. Ermənilər nəzərə almaq lazımdır ki, Türkiyə qarşı patoloji nifrəti var. Bu nifrət onların genindədir, onların mədəniyyətindədir, onların dinindədir. Belə bir millətlə, belə bir belə deyək ki, toplumla sülhə getmək və yaxud da reinteqrasiya olunmaq məsələsində bir qədər ehtiyatlı davranmağımız daha uyğun olardı, mən elə düşünürəm. Təşəkkür edirəm söz verdiyinizə görə, minnətdaram. Devletimizin mövqeyi təbii ki, onun bütün vətəndaşlarının haqq və hüquqlarını qorumaqdan ibarətdir. Bu çox önəmlidir. Amma bir şeyi önəmlə vurgulamaq istəyirəm, xüsusən təhsillə bağlı. Bizə qarşı edilmiş soyqırımları, bizə qarşı edilmiş 30 illik torpaqlarımızın işğalını gənclərimizə, xüsusilə xalqımıza unutturmamaq lazımdır. Bunu yaddaşlarda mütləq saxlamaq lazımdır. Ən önəmli məqam olaraq vurgulamaq istədim. Təşəkkür edirəm.